Belə deyə sual həmişə fərqli olur. Yəni yüksək olur. E, məsələn bizdə 14 15 yazan gedir, orada 17 18 yazırsız. Nə bilim bizdə 16 yazan e, gedir, orada e, 17 18 19, yəni həmişə fərq olur. Narahat olmayın. Xeyr ay müəllim, pisdir. Mən pis demədim ki. Deyirəm ki, yəni daha da yaxşı olacaq. Mən 18-ə yaxşı demirəm. Mən istidiram ki, müdafiələrin hamısı 20 yazsın. Mənim məqsədim 18 deyil. Ona görə deyirəm. Yəni buna nisbətdə deyirəm mən. Yoxsa 18 əlbəttə ki, pis deyil. 17 əlbəttə ki, pis deyil. Yəni mən 20, mən istəyirəm müdafiələrin hamısı keçsin 20 yazsın. Mənim məqsədim 20-dir. Mən buna çalışıram. Və inşallah da ümid edirəm ki, olacaq. Narahat olmayın. Bəli müəllim, yəni o adamdan-adamana fərqlənir də. E, yəni insandan-insana görə dəyişən bir şeydir. Məsələn, adam var ki, ola bilər ki, sınaqda aşağı nəticə topluyubdu, ortalama bal ümumi e, sınaqlarda. Amma axıra yaxın dəhilik kimi elə çalışır, elə çalışır ki, e, o gedib məsələn, bizim sınaqlarda e, 13-14 yazan axıra yaxın çalışmaqla gedib onu 20 də eləyə bilər. 15 yazan gedib onu 20 də eləyə bilər. Yəni axıra yaxın sizin çalışmaqdan çox şey asılıdır. Yə, əmin olun ki, daha da yaxşı olacaq. Narahat olmayın. Buna əmin olun ki, orada düşən suallar MHN testlərindən, MHN-də işlədiyiniz sınaqlardan çətin olmayacaq. Buna əmin olun. Siz sadəcə çalışın, vəsalam bitdi getdi. Yazandan sizdən artıq deyil. Siz bacaracaqsınız, yazacaqsınız, vəsalam bitdi getdi. Başqa heç nə fikirləşməyə ehtiyac yoxdur. Və məqsədimiz bu 20 uğrunda çalışmaqdır. 20 uğrunda çalışmaqdır. 16-cı sual. Zərf əvəz edən əvəzlik hansı cümlədədir? Heç nədən qorxmurum, müəllim. İnsan həyatda nədən qorxursa, hər rənin fırdanı başına gəlir. O qorxu daim onu təqib edir. Qorxularınıza qalıb gəlin, müəllimlər. Nədən qorxursunuz? Gedin o mövzunu açın, daha çox ordan tez çıxdıyın. Qorxub çəkildikcə, qorxub o mövzunu işləmədikcə o nəticəsi olmayacaq. Nədir zərfə əvəz edən əvəzlik? Və nədir zərfə əvəz edən əvəzlik? Evə ilə təzəcə çatmışdısa, bu əvəzlik deyil axı. Çıxart. Evə təzəcə çatmış. Heç burada əvəzlik var? Get. Uşaqlar da sən də yenə inanmaz. Burada sən əvəzlik. Bu zərfə əvəz etmir ki. Get. Ürəy istəyən kimi elə. Bu eləmək feildir. Hənu burada əvəzlik. Get. Xoncanı belə hazırlayla. Hə, demişdim ki, elə-belə cümlədə necə sualına cavab verdisə, nə olacaq? Əvəzlik olacaq. Elə-belə necə sualına cavab verdisə, əvəzlik. belə hazırlayla, necə hazırlayır? Və felə aid olduğuna görə nəyə əvəz edib? Elə-belənin nitq hissəsi əvəzlikdir. Felə aid olanda zərfə əvəz edir, ismə aid olanda sifətə əvəz edir. Belə əvəzlikdir. Fəilə aid olduğuna görə zərfə vəzifə salam cavabı nə olacaq? D bəndidir. Çalış belə insana. Bəs bu da əvəzlikdir? Bəli. Amma insan isminə aid olduğuna görə burada sifətə əvəz etmiş sayılır. Ona görə də tapşırığın doğru cavabı olacaq 16-da hansı müəllimlər? D bəndi olmuş. Olacaq. Buradakı belə sifətə əvəz edib. Bu feldir. Bu şəxs əvəzi zərfə əvəz etmir. Bu da ki ədad qaldı D bəndə. Əvəzlikdir, felə də aid olduğuna görə zərf əvəzidir. Bəs salam bitdi, getdi. Hansı sözdə tələffüz fərqi? Yalnız samitə görədir. Tələffüz fərqi var, amma samitə görə diqqətli olun. kafedra burada heç nə deyir tələffüz fərqi deyir. Yox burada fərq yoxdur. Söhbət elə söhbətdir. Fərq yoxdur. Niskil elə niskildir. Fərq yoxdur. Tərriyər burada tələffüz var. Yalnız samiddir və burada saitdə fərqlənir axı. Və burada saitdə fərqlənir. Və bu tərriyər olur, ləriyə keçir. Bəli, samit fərqi var. Amma yalnız samitdir. Burda saitlə fərqlənir axı. Getdi. Cavabın olur D bənd. Məftil yazılır. Məftil deyilir. Məftil yazı məftil. Necə tərəfs oldu? T yazıldı d değildi. Başqa fərq var? Yox. Nə dəyişdi? Samit. Yalnız samit oldu. Deməli cavabı da olacaq D bənd. 18. Bulud sözünün leksik təhlilindən bağlı səf fikrini göstərin. Arxayizm deyil. Bəli, yəni ümumi şəkildə mənasını hamı bilirsə, nətar arxayizm ozu. Arxayizm deyil, düz. Antonim yoxdur. Ümumi şəkildə sözdür, termin deyil. Cavabın olacaq A bəndi. Sinonimi yoxdur. Qəlat edir. Nəzə yoxdur. Bulud, göydəki bulud, bir də ki, boş qap mənasında. Sinonimi fürsətə malik yoxdur. Var olmalı idi. Ona görə də cavabın olacaq A bəndi. 19. Qurulursa fərqli olanı seçin. Quruluşca fərqli olanı seçin. Yoxdur ki, yoxsuldu da. Bu yetim yoxudur, yoxluq çəkir, yoxsul. Ev evli, əz məkdən, əzgin, yorğun, sıxıntılar, iş güc, hamsa qorxmaqdan qorxub. Cavabın olur D bəndə. Qaşıq. Qaşla qaşığın nə əlaqəsi var? Qaşı sözüylə qaşıq sözünün nə əlaqəsi var? Düzdür, qaşı qaşığa da o <laughs> Qaşı qaşığa oxşuya bilər. <laughs> Amma bu qaşla qaşıq hər qaş qaşığa oxşamır ki. <laughs> bu bu sadə olacaq. Ona görə 19-da cavabın olacaq D bəndə. İndi kişilərdə ola bilər, bəli. İndi kişilər indi qaşını təmizləmir, ola bilər qaşıq oxu. <laughs> Amma bunu qadınlara aid eləmək olmaz axı, onlar daha səliqəlidir. Yenə elə hər də qaş gördüm bu qaşıq formalı. Bu <laughs> doğru olmaz bə. 20-ci sual. Feillərdən biri idi hissəciyi ilə işlənir. Hər qarşıyan da qarışıqla qarışmır də mənim. İdi sıyı demişdik ki, zaman şəklincindən sonra gəlir, birbaşa kökə qoşulmur. Gəzmək, gəzdirmək, gəzdirdi. Leksik şəkilçidən sonra gəlir. Baba baba leksikdən sonra gəlir. Başlanıq formaya qoşulubsa zamandır. Bir birləşmək birləşdi birləşdi leksikdən sonra gəlir zaman qorxdu kökdən sonra gəlir zaman göz gözləmək gözlətmək gözlətdi leksikdən sonra gəlir zaman cavabın olur b yox la yar zaman şəkilçisindən sonra gəlibsə nə olacaq hissəcikt bir feldə 2 dənə zaman olmaz biz hələ o dərəcədə inkişaf eləməmişik ki eyni anda bir neçə nə bilim e, yerdə ola bilək zamandan istifadə edə, o hələ mümkün deyil bizim üçün. Zamandan sonra, şəkil şəkildən sonra gəlibsə bu nə olacaq? hissəciy olacaq. Ona görə 20-də cavabın olacaq B bəndi. Bu tabeli mürəkkəb cümlə. Tabeli mürəkkəb cümlə sizə düşmür. Sadəcə burada belə bir şeyə baxaq. Sadəcə burada belə bir şeyə baxaq. Tabeli sizə düşmür.